Başprokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinə daxil olmuş məlumat əsasında həyata keçirilmiş əməliyyat istintaq tədbirləri ilə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin tibbi ərazi bölmələrini idarə etmə birliyinin yeni klinika publik hüquqi şəxsin direktoru Abbasov Pərviz Akifoğlunun qurumun digər vəzifəli şəxsləri ilə qabaqçadan əlaqəli olub koronavirus xəstələrinin özünün rəhbəri olduğu tibb müəssisəsində yerləşdirilməsi müqabilində onların yaxınlarından müxtəlif məbləğlərdə pul vəsaitinin rüşvət qismində yığılaraq sonradan öz aralarında bölünməsinə dair əvvəlcədən ümumi razılaşma əldə etməsinə, həmin razılaşmaya uyğun olaraq öz tanışları olan Hüseynov Əvəz Ənvəroğlu, Mirzəyev Samir Qənayətoğlu və Əliyeva Vüsalə Firidun qızı vasitəsilə ayrı-ayrı koronavirus xəstələrinin yeni klinika tibb müəssisəsində stasional müalicə alması üçün yerləşdirilməsi müqabilində onların yaxınlarından hər xəstənin yerləşdirilməsi üçün 3000-3500 manat məbləğində pul vəsaitini alaraq aralarında bölüb şəxsi ehtiyaclarına sərf etməsinə, pul vəsaitlərini aldıqdan sonra verdiyi göstərişlə xəstələrin sözü gedən tibb müəssisəsinə qəbul edilməsini təmin etməsinə əsaslı şübhələr müəyyən olunub. Cinayət işi üzrə toplanmış sübutlarla Pərviz Abbasova Cinayət Məcəlləsinin 311.3.1 qabaqçadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma və 311.3.2 təkrar rüşvət alma maddələri ilə ittiham yalan olunmuş, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Həmçinin qeyd edilən qanunsuz əməllərin törədilməsində Pərviz Abbasova köməkçilik etmələrinə əsaslı şübhələr müəyyən olunmuş Əvəz Hüseynov və Vüsalə Əliyeva həmin məcəllənin 32.5, 311.3.1 qabaqçadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət almaqda köməkçilik və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barələrində həbslə bağlı olmayan başqa qəti imkan tədbiri seçilib. Samir Mirzəyev isə eyni qanunsuz əməllərin törədilməsinə görə şübhəli şəxs qismində tutulub. Başprokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinə daxil olmuş məlumat əsasında həyata keçirilmiş digər əməliyyat istintaq tədbirləri ilə Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalının baş həkimi Ağayev İmran Əli Ağaoğlunun qeyri-rəsmi köməkçiləri olan həmin müəssisənin qeydiyyatçıları Orucov Qulu İlqaroğlu və İmanlı Talih Mövlam Erdoğlu ilə qabaqçadan əlbir olub koronavirus xəstələrinin rəhbəri olduğu tibb müəssisəsində yerləşdirilməsi, eləcə də müalicə edən xəstələrin daha yüksək səviyyəli tibbi və s. təminatla təchiz edilmələri müqabilində müxtəlif məbləğlərdə pul vəsaitinin rüşvət qismində yığılaraq sonradan öz aralarında bölünməsinə dair əvvəlcədən qarşılıqlı şəkildə ümumi razılıq əldə etməsinə, həmin razılaşmaya uyğun olaraq xəstələrin həmin hospitala salınması, hospitalın VIP korpusu hesab edilən 15-ci korpusunda qəbul edilməklə yerləşdirilməsi və digər bu kimi üstünlüklər əldə etmələrinə görə hər xəstədən sonuncular vasitəsilə müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində alıb, aralarında bölünməsinə əsaslı şübhələr müəyyən